Hər kəsdən xahişimiz budur ki, xəbərə keçmədən öncə videonu like edin. Videonu izləyərək öz fikirlərinizi bildirin və günün ən son xəbərlərini izləyərək kanala abunə olun. Bildiriş zəngrovunu açın. Bəzi qərib expertlər hesab edirlər ki, dünya iqtisadiyyatının inkişaf tempini bloklayan qaynar qazanlar ən qısa zamanda qapatılmasa, onda yaxın illərdə Avropa Birliyinin çöküşü qaçılmaz olacaq. Bu bəzi dövlətlərə yeni fürsətlər vəd etsə də, ümumilikdə Avropa Birliyinin dağılma prosesi qlobal xaos doğura bilər və dünya belə idarə olunmaz sarsıntılara qətiyan hazır deyil. Dünyada hərbi-siyasi gərginliyin maksimum həddə çatması yeni qlobal təhliklərə geniş imkanlar açır. Yaşıl planet böyük qıbarət çəlləyinə çevrilmə perspektivi ilə üz-üzə qalıb. Belə davam edərsə, dünyanın bütün regionlarında yalnız savaş əsas reallığa çevrilə bilər. Bel bu baxımdan hazırda beynəlxalq məkanda siyasi diplomatik fəaliyyətin tədricən öz təsir gücünü itirməsi ciddi narahatlıq doğurmağa başlayıb. Son vaxtlara qədər bütün dünya Ukrayna müharibəsinin doğurduğu neqativ nəticələrə qirov düşmüşdü. Xüsusilə də abışbaşda olmaqla əksər qərb ölkələri öz xarici siyasət prioritetlərini Ukrayna-Rusiya savaşı üzərindən müəyyən etməyə üstünlük verirdilər. Yalnız Albaya deyil, Avropa Birliyi ölkələri də öz maliyyə iqtisadi resurslarının əhəmiyyətli bir hissəsini məhz Ukraynanın savaş immunitetini yüksəltməyə sərf edirdi. Və təbii ki, bu həmin ölkələr üçün daşınması olduqca yorucu yükə çevrilməyə başlamışdı. Ancaq bu azmış kimi Ukrayna savaşına yaxın Şərq böhranı da əlavə olundu. İsrail-Hamas müharibəsi Yaxın Şərqi yeni hərbi-siyasi xaos məkanına çevirə biləcək qədər təhlükəli istiqamətlər alıb. İndi Abış və Qərb in qarşısında Yaxın Şərqin qaynar qazana çevrilməsinə imkan verməmək kimi önəmli proqkim dayanır. Çünki qərb ölkələri Yaxın Şərqdə başlaya biləcək hərbi-siyasi xaosun yükünü çəkməyə qətiyan hazır deyillər. Və ona görə də bu savaşın yalnız məhdud məkan da qapadılmasına üstünlük verirlər. Məsələ ondadır ki, əgər Yaxın Şərqdə savaş daha geniş əriyəyə yayılarsa, bundan ən böyük zərbəni məhz Abış və Qərb, xüsusilə də Avropa ölkələri almış olacaq. Bu halda Avropa məkanı dərin enerji böhranına, ardıncasa sosial-iqtisadi xaosa sürüklənə bilər. Müstəlik Qoca Qitədə bu prosesin hətta daxili silahlı münaqişələrə yol aça biləcəyi də qətiyən istisna deyil. Və Qərb ekspertləri bu barədə artıq açıq mətndə xəbərdarlıq belə etməyə başlayıblar. Almaniya siyasi dairələri Avropa Birliyi ölkələrini Qoca Qitədə silahlı toquşmalara hazır olmağa çağırıb. Bu ölkənin müdafiə naziri Lisa Scholz hökumətini Almaniyanın təhlükəsizlik ehtiyaclarına yetərli səviyyədə maliyyə ayırmamaqda günahıb. Və Almaniya hərbi dairələri hesab edirlər ki, hazırda bu ölkənin ordusu xarici müdaxilə təhlükəsini dəf etməkdə çətinlik çəkəcək bir vəziyyətdədir. Göründüyü kimi, Avropa məkanı olduqca ağır və böhranlı mərhələ gözləyir. Ancaq Qərb ölkələri hələlik bu vəziyyətdən mümkün çıxış yollarını tapmaqda da çətinlik çəkirlər. Hər halda, qoca gətən inkiqsadi resursları uzun illər ərzində üst-üstə yığılmış problemləri qısa müddətdə həll etmək üçün yetərli deyil. Əlavə maliyyə iqtisadi resurslar üçün isə qaynaq tapmaq üçün vaxta ehtiyac var. Avropa Birliyi hazırda Rusiya enerji resurslarından məhrum edilib. Rusiyaya qarşı tətbiq olunan sanksiyaların bumerang effekti zaman keçdikcə bu ölkələrdə daha çox hiss edilir. Halbuki son vaxtlar Avropa məkanının Rusiya enerji resurslarından asılılığı yaxın şərqdəki qaynaqlar hesabına aradan qaldırılmışdı. İndi yaxın şərq ölkələri İsrail-Hamas savaşına cəlb olmaq ehtimalına çox yaxınlaşıblar. Və əgər bu reallığa çevrilərsə, onda Avropa ölkələri yaxın şərqin enerji qaynaqlarını da bir müddət unutmalı olacaqlar. Təbii ki, hadisələrin belə inkişafı Avropa Birliyi ölkələri üçün qorxunt ka-taklizmlər vəd edir. Halbuki problemlər yalnız bunlarla da məhdudlaşmır. Qoca qitənin iki aparıcı ölkəsindən biri olan Fransa Afrika qitəsindən çıxarılır. Afrikanın ucuz xammal resurslarından qidalanan Fransa iqtisadiyyatı üçün isə indi çökmə təhlükəsi o qədər də uzaqda deyil. Macron hakimiyyəti bu təhlükəni bloklamaq üçün hərəkətə keçib, müəyyən addımlar atmağa çalışsa da, hələlik ümidverici nəticələrdən uzaqdır. Ona görə də hesab etmək olar ki, Fransa da baş qaldıra biləcək sosial-iqtisadi böhranın nəticələrinin digər Avropa Birliyi ölkələrinə də sıçrayacağı qətiyən şübhə doğurmur. Üstəlik, Fransa cəmiyyəti sosial-ictimai təlatümlərə, kütləvi iqtisadışlara da meyllidir. Hətta bəzi beynəlxalq siyasi dairələr ehtimal olunan daxili xaosu nəzərə alaraq gələn il Fransa da keçiriləcək Olimpiya oyunlarının yerini dəyişdirməyi də təklif edirlər. Maraqlıdır ki, Almaniyada təxminən oxşar problemlərlə üzləşib Rusiyaya qarşı sanksiyaların ən çox zərbə vurduğu ölkələrin sırasında Almaniya ön sıralarda yer almaqdadır. Müstəlik rəsmü Berlin yaxın gələcəkdə Almaniyanın Rusiya ilə savaş təhlükəsi ilə üzləşə biləcəyi ilə bağlı ehtimalın inandırıcı görüntülər almasından da ciddi şəkildə narahattır. Bu baxımdan maliyyə iqtisadi böhran təhlükəsi ilə üzləşən Almaniyanın hərbi fəalçılıqların artırılmasına ehtiyac duyması qətiyen təcridli deyil. Nihaiyyət, Fransa və Almaniya iqtisadiyatında mümkün dalğalanmaların dərhal Avropa məkanına yayılacağı dəqiqyən şübhə doğurmur. Hər halda, Avropa Birliyinin hazırda bu iki mühəndək ölkənin iqtisadiyatından asılı olduğu inkar edilməz reallıqdır. İndi Avropa Birliyi məkanında iqtisadi inkişaf tempinin aşağı düşməsi də məhz bu iki dövlətin üzləşməyə başladığı problemlərlə izah edilir. Bəzi kəlb ekspertləri hesab edirlər ki, mövcud vəziyyətnə vəcərəyən edən proseslərin istiqamətlərini ən optimal qərarlarla dəyiştirmək mümkün olmazsa, onda yaxın illərdə Avropa Birliyinin çöküşünə şahidlik etmək qaçılmaz olacaq. Avropa Birliyinin çöküşü isə bəzi dövlətlərə yeni fürsətlər aça bilər. Ümumilikdə isə Avropa Birliyinin dağılma prosesi ümumiyyətlə bütün dünyanı qlobal xaosa sürükləyəcək qədər təhlükəli reallıqdır. Bəndə rahatlıq doğuran əsas məqam ondan ibarətdir ki, dünya belə idarə olunmaz sarsıntılara hazır deyil. Zəngəzur ordu göndərilir. Bölge ilə bağlı yeni ssenari. Avrasiyanın orta xəttində Zəngəzur dəhlizi olduqca vacibdir. Hazırda Qərb, Rusiya, Türkiyə, İran, Böyük Britaniya, ABŞ və Çin bölgədəki prosesləri yaxından izləyir. Xəzər dənizi, Qafqaz və Qara dəniz regionunda Rusiya və İranın 200 illik mövqeyi zəifləyir. Bunun əvəzinə digər beynəlxalq aktorlar bu fürsətdən yararlanmaq istəyir. Yeni Sabah az xəbər verir ki, bunu Bakı politoloqlar klubunun rəhbəri siyasi ekspert Caur Məmmədov deyib. O qeyd edib ki, Fransa və Almaniyanın ümumilikdə Qərbim bu hadisələr fonunda xüsusi missiya ilə Ermənistan'a gəlişi müşahidə edildi. Hazırda bu missiyanın say tərkibinin artırılması ilə bağlı məsələ gündəmdədir. Ermənistan Qərblə birlikdə Rusiyanı Zəngəzurdan çıxarmaq üçün əllərindən gələn edir. Politoloq hesab edir ki, üçtərəfli razılaşmada 10 noyabr 2020-ci il göstərilməsinə baxmayaraq, Ermənistan Rusiya ilə Zəngəzur dəhlizinin açılmasına getmək niyyətində deyil. İrəvan bunu suverenliyinə təhdid kimi qəbul edir. Dəfincə Ermənistanın nəzarət mexanizmlərinin yerləşdirilməsi önə çəkilir. Buradakı problem Ermənistanın Qərb və Rusiya arasında qalması ilə bağlıdır. Zaur Məmmədova görə Qərb fürsətdən istifadə edərək Rusiyanın bölgədən çıxarılmasına çalışır. Qorusda, Qafanda ayrı-ayrı ölkələrin ardıcıl olaraq konsulluqlar açması da bir mənalıdır. Fakt odur ki, bura həmin ölkələrin vətəndaşlarının yaşamadığı ərazidir. Ermənilər belə burada çox az sayda məskunlaşıb. Belə olan halda bu ərazidə konsulluq açmaqla bağlı atılan addımlar açıq suallar yaradır. Fransanın da bu məsələdə can fəşanlığı Ermənistanla hərbi-texniki sahədə əməkdaşlığı gələcəkdə bölgəyə hərbi kontingentin göndərilməsinə hesablanıb. Ekspertin fikrincə Qərbin testələsik Azərbaycanla Ermənistanın sülh müqaviləsi imzalaması ilə bağlı çağırışları hiylədir. Qərb Azərbaycanla Ermənistana istənilən sülh mətnini qəbul etdirib. Bunun ardınca Zəngəzurun hərbiləşdirilmiş zonaya çevrilmək niyyətindədir. Kommunikasiya xətlərinin nəzarətinə nəzarətinə alınması da onların hədəfindədir. Amma bütün bunlara baxmayaraq Azərbaycan istəmədən Cənubi Qafqazda heç bir proses həllini tapmayacaq. Azərbaycanın əsas hədəfi prosesin regional səviyyədə həllinə nail olmaqdır.